Sabahınız xeyir olsun Azərbaycan, sabahınız xeyir olsun əziz tele səhər tamaşaçıları. Səhər saat 7-dir. Sinə studiyada mənəm İskəndər və həmkarım Könül. Düzdür, hava artıq biraz yavaş-yavaş soyuyor. O deməkdir ki, yuxudan oyanmaq biraz çətindir, amma bizim missiyamıza, bizim işimizə təbii ki bu təsir göstərmir. Biz həmişə 3 saat ərzində sizinlə bərabərik. Bəli, sabahınız xeyir olsun. Hər birinizi salamlayırıq əziz tele səhər izləyiciləri. Əslində İskəndər çox düz qeyd edirsən. Məsələn, səhər-səhər insan düşünür ki, kaş tez durmazdım, kaş belə bir şeylər olmazdı. Amma sonra insan düşünəndə və özü-özünə əslində motivasiya verəndə görürsən ki, əslində hər şey çox sadə və gözəl formada ola bilər. Eyni zamanda düşünəndə ki, əziz tamaşaçılar, biz sizin qarşınıza gəlirik və sizdə 3 saat ərzində çox maraqlı informativ sujetlər hazırlayırıq. Eyni zamanda bol pozitiv enerji ötürürük. O zaman səhər tezdən oyanmağa da dəyər. Məncə, əslində dostlarım deyir ki, İskəndər sənə halalıdır, çünki hər adamın hər gidin işi deyir səhər saat, misal üçün 5-də yuxudan durmaq. Amma bizə təbii ki, çox xoşdur, çünki sizə maraqlı rubrikaları təqdim edir.